Məni tanıyan dostlar, məni baxan dostlar, hamınızı salamlayıram. Mən Azərbaycan qızıyam. Böyrək çatışmazlığından əziyyət çəkirəm. İki böyrəyim də çürüyüb, böyrək köçürülməlidir. Oğlumla kirayədə qalıram. Mənim qolumdan əməliyyat olunan damar fistulası qoyuldu. Damarım incə olduğu üçün aparat işləmədi və boğazımdan əməliyyat olundum. Ürək damarıma parlament yerləşdirildi. Dializə gedirəm. Birinci qrup əlləm. Bu da mikrof kopsa, bu da çıxsa, mənim yəni ölümüm olacaq, sonum olacaq. İstəmirəm ki, mənim 7 yaşlı bir oğlum var, o mənsiz qalsın. Mən Azərbaycanın prezidenti İlham Əliyev cənabından mən kömək istəyirəm. Mənə kömək olsun. Mehriban xanımdan Leyla Əliyevadan mənə kömək olsun. Bacı və qardaşlardan mənə dəstək istəyirəm, mənə kömək olsun.